işte geliyorum ben. Siyasi olur ha. Yaradan ne diyorsun? Yok. Bir aşık siyaset bilmez ne de. Aşık ile bağlı değillerdi. Siyaset yani siyaset ya ne bilmem ben. Yaradan verseydi mene ihtiyar neynerdim? Allah ihtiyarı ben diye verme. Ha bende bilmez neydi. Bu bir arzıdır ha. Bakak şöyle elə, belki de yaxşı arz edirəm. Yaradan verseydi mene ihtiyar dünyanın her yerin elvan yazardı. Koymazdım bir gülün rengi sarala, her güle bir dene balvan yazardı. Kainat yazardım nece kainat, ne humsu vererdin orada ne zekat, meddaha vermezdim hatta bir manat, ağlamak vesvine payan yazardım. Şeytanı tutardım, neylerdim? Yok! Şeytanı tutardım, karnın sökerdim. İhtilaf buxcasın bir yol bükerdim. Şiiye, sünniye gelem çekerdim. Götürüp hamısın insan yazardım. Minada daş atan müsəlmanları, koymazdım keseler o heyvanları. Pozardım o qədim yazılanları, götürüb təzədən fərman yazardım. Siz dediniz Allah, kiçikdir valla. Siz dediniz Allah, kiçikdir valla. Fikirə sığışmaz mən deyən Allah. Kifrimi yazmasa gər ayətullah, dedicim sözlərə Burhan yazardım. Aşık, bağrına bas sədəfli sazı, min cavablı bir sualdan danışaq. Məclis quraq, söhbət açaq, saz çalaq, ağ buxaqda qara xaldan danışaq. Buxaq deyəndə bir zat yadıma düşdü, bizim türk ədəbiyyatının gözəlliyini istəyirəm burada deyəm. Bax bir dənə bu çehrədə, bu qiyafədə. Sən bu əza, bu üzvlər ki Allah yaradıb bir diqqət elə. İndi bu vacələrə, bu kəlimələrə bax türk dilində. Farsa bax. Deyirlər quş, bini, lət. Heç biri-birinə oxşar bir kəlimə. Bax, bir dənə bura bax üzdə. Qulaq, dodaq, buxaq, yanaq. Bir dənə buna mən səhərəcən danışa bilirəm. Bu bizim türkün gözəlliyidir. Amma cavan da götürür telefonu, qız dostu ilə farsı danışır. Kilas qoyurunu. Gecə ta o sübh açılınca mələdim bilmədi siç. Ürəcin qanını gözdən ələdim bilmədi siç. Gün çıxan vaxta yığışdız bir ağaç kölgəsinə. Aynan olmadı bir kimsə ağaç şihəsinə. Nə yuxu, ləş-ləşin üstdən kələdim bilmədi siç. Qollarızdan yapışıb silkələdim bilmədi siç. İndi day kət dağılı, bağ pozulan vaxtı oyan. Gözləyirdim bu minillik yuxudan bəlkə duyan. Zəngən aldın qızıl Azər elinin üstə qoyan. Yuxu deydi, sizi açdım, bələdim bilmədi siç. Qollarızdan yapışıb silkələdim. Düşman bakıp